Qarabağda yerləşdirilmiş rus söhməramlılarla azərbaycanlılar arasında münasibətlər getdikcə gərginləşir. Unikalor xəbər verir ki, bu barədə Ermənistanın Hraparak nəşri yazır. Nəşir qeyd edib ki, son vaxtlar hər gün vəziyyət gərginləşir, Şuşa hissəsində yolu bağlayıblar. Azərbaycan tərəfi təxribat törətməyi planlaşdırır. Vəziyyətə cavabdeh özləri olduqlarını, sülhməramların müvəqqəti olduğunu və sülh yaratmadığını göstərməyə çalışırlar. Bu yaxınlarda Şuşaya gedən yolun əvvəlində azərbaycanlılar texnikanı cəmləşdirmişdilər. Yol fikirlər. Xankəndinə gedən yol bir neçə saat bağlı qaldı. Xəbər sülhməramlara çatdığı zaman Rüstəm Muradov azərbaycanlı qarnizon xidmətinin rəisi ilə əlaqə saxlayıb. Azərbaycanlı cavab verir ki, yaxşı edirik, bizim yolumuz deyilmi, nə istəsək edəcəyik. Muradov hadisə yerinə 2 BTR göndərib və Azərbaycan texnikasını məhv etməyə əmr edib deyə nəşir bildirir. Məqalədə o da qeyd olunur ki, Muradovun xidmət müddəti başa çatdığından əldə olunan məlumata görə onu general-mayor Mikhail Kozobogov əvəz edəcək. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.